24 noyabr tarixində Marinyoli Bəlediyyəsinin 2021-ci il büdcəsinin layihəsinin ictimai müzakirəsi keçirilib. Meriyanın Maliyyə Büdcə Xidmətinin rəhbəri Vüqar Məmmədov gələn il büdcəsini və büdcədə nəzərdə tutulmuş əsas istiqamətləri iştirakçılara təqdim edib. Onun sözlərinə görə, ötən ilin büdcəsi ilə müqayisədə bu ilin büdcəsi 1 milyon artıb. Demək olar ki, büdcənin müzakirəsi uğurlu keçdi. Büdcənin bütün maddələri müzakirə edildi. Əlbəttə, qeydlər də var idi. Bu büdcənin tərtib edilməsi üçün adi haldır. Qeydlər çox deyil, ancaq mütləq nəzərə alacağıq. Müvafiq olaraq maksimum çalışacağıq ki, öhdəliklərimizi yerinə yetirək. Büdcənin müzakirəsində bir neçə QHT də iştirak edirdi. Onlar arasında İnsan Hüquqlarının Araşdırılması və Monitoring Mərkəzinin tədqiqatçısı, hüquqşünas Mariam Qabrialeşvili də var idi. Onun tövsiyələrindən biri bələdiyyənin böhrənə qarşı plan hazırlamasıdır. Planda ən həssas qrupun ehtiyacları nəzərə alınacaq və ehtiyacları məqsədli şəkildə bölünəcək. EMC və QHT-lər bələdiyyə daxilində məsləhət şuralarının yaradılması, əhali üçün resursların əlçatanlığının artırılması kimi tövsiyələr təqdim edib. İlk növbədə məlumat resursunu nəzərdə tuturam. Bələdiyyənin büdcə layihəsi əsasən infrastruktur layihələrinin yaradılmasına yönəlmişdi. Ancaq bundan əlavə düşünürəm ki, həmin məsləhət şuralarının yaradılmasına kiçik büdcə ayırmaq olar. Eləcə də bələdiyyənin konkret məsələlərlə bağlı konkret planlar olmalıdır. Məsələn, nəqliyyatla bağlı plan. Əgər yeni nəqliyyat alarlarsa, hansı regionu əhatə edəcək və s. Ümid edirəm ki, sonrakı müzakirədə bələdiyyənin büdcəsində bu məsələ ilə bağlı reaksiyanı daha geniş şəkildə dinləyəcəyik. Bugünkü büdcənin müzakirəsində əsasən dövlət məmurları, qeyri-hökumət təşkilatları və media nümayəndələri iştirak edirdilər. Zartapatazi yerli sakinlərin büdcənin müzakirəsində iştirak etməməsini bugünkü epidemioloji vəziyyətlə izah edib. Marinyoli Bələdiyyəsinin 2021-ci il büdcə layihəsi indiki mərhələdə 29 milyon 603 min 600 lir təşkil edir. Qeydlərdən sonra məbləğin dəyişməsi mümkündür.